Bugünkü sağa, hörmətli vətəndaş, 2022-ci il 11-ci ayının 17-ci günü. Əndəki mavzu oliksiyə, əndəki mavzu omunda. Amerika Qoşma Ştatlar Dövlət Məclisi iki partiya mənsubları Prezident Joe Biden bilən rəisi Jinping söhbətdəki nəzər daşıdı. Amerika Cünqü oturusudaki çoğun qatlamlıq məsələni söhbət bilən əl qılqılı bulmaydı. Dəb körsətdi mavzulu xəbər 11-ci ayının 16-cü günü Amerika vazinən Xtay Tel proqramı stilən qılındı. Bu qatın qışki dövlət başçıları 33 ilgə söhbətkə Amerika Kongres Dövlət Məclisi əzalarının köz qarışı ikinci mühavətəndaşlar. Capitol Hill Amerika Dövlət Məclisidir bir nəfər Cumhuriyyətçilə Partisi mənsubu mündaq hesablıdır. Amerika Qoşma Ştatları Prezidenti Joe Biden Cüngunun reisi Jinping olan kişilə Diqqət qılıvatqan qoş tərəflik söhbət ötközdü. Bu söhbət Amerika Cüngü münasibitik pırlış xarakterlik özgürəş eləyib gilələməkdi. Əmdi yanımında görsətdi Amerika Cüngü oturusudiki çünqor qatlamlıq məsilləni söhbət bilən əl qılğılı bulmaydı. Oxşaşlı Avam Palata Demokratla Partisinin reisi mündaq görsətdi. Cüngü dairleri həddə hərəkətlərini keçirinla özgərtməydiyikən Amerika Cüngü oturusu da berib giləş. Strategilik rikabət prinsipi devamlaşdırıldı. Amerika Qoşma Ştatları Prezidenti Joe Biden 11-ci ayının 14-cü günü İndoneziya Bali ağırlığıda 20 dövlət qroy yığını arıbısıda 3-cü qıtın partiyi sekretar bulub saylanğan Xi Jinping bilən 3 saatçı söhbət ötközdü. Söhbətdən kiyen Aqsaray ilan qılğan söhbət xatırısı da yəki bayanatı da mündaq görüşüldü. İki dövlət rəhbərləri bir qatar məsələ doğrusuda və özlərinin avval itibar verdiyi xizmətləri boyicə, məqsədləri boyicə ağ könüllülük bilən söhbətləşdi. Prezident Joe Biden söhbətdən keyin muxbirlərə mündaq göstərdi. Amerika Cüngü oturusu soğuk münasibətlə vuruşu elib verişimizdən zəruriyyəti yox. Prezident Joe Biden'ın bu sözü Dövlət Məclisidə Cumhuriyetçiler Partisi mensuplarının her şeyi fikri kılışı koşurdu. Senatör Marco Rubio bayanat ilan kılıp, Prezident Joe Biden'ın bundak deyişi memori dairelerinin Cüngü Kompartiyasını düşünüşünün xatarlık iskerliğini görüştürmedi. Dəbdən kıldı. Ötke hepsi Xi Jinping harbi formu giyip, Azadlıq armiyanı uruş qıtayarlı qılışqı çakırıq qıldı. Prezident Joe Biden'nin Dövlət Müdafiye Ministerliği Amerikanın küreşçi ayrıpalları otur ətirtini yindi tenç okyan rayindin çikindiri çıxdı dəb görsətdi senator Marco Rubio. Senator Marco Rubio mündaq görsətdi. Bu qıtın Bali arıldı ötküzülgən söhbət Cüngü Kompartiyası qaldırlıq ilə yol qoyuvatqan kişilik hüquqını dəbsəndə qılış, əqli müllükünü davamlıq oğurlaşını, virusnən mənbini təşürüşünü rəd qılış, qatarlıq hərəkətlərinin məsuliyyətini sürüşdə qılıdığan söhbət bolışı kirək idi. Ləkin bunun ornıqı Prezident Joe Biden əmini qurban qılıb cümlədən, Dövlət bir xətərliğimizin itibaqdaşlarının bir xətərliğini qurban qılıb,
devletimizin en çok rekabetçisi hesaplanan devlet bilen, yani Cungu bilen çok mağlup buluduğun kilimat özgürlüsü doğrusu da sehbet etkizdi. Bu bir parça ilişkimiz devlet meclisi senatörle ve başka azalarının bu katımda balide o sehbet doğrusu da göz kıraştırı vatandaşları. Erkin devlet, demokratik devlet karşı.